baş vermiş zəlzələ sadəcə Türkiyə xalqının deyil, Azərbaycan xalqının üçün də böyük bir fəlakətdir. Dost qardaş olaraq, dost ölkə olaraq biz də Cumhurbaşqanlarımızın, ölkə rəhbərlərimizin başlattığı qardaşlıq, dostluq münasibətlərimizi davam elətdiririk. Hər bir ağır gündə bir-birimizin yanında olmağı özümüzə borc bilirik. Biz də Azərbaycan parlamentosu olaraq Sahibə xanım Qafarovanın, parlamento başqanımızın öndərliyi altında Azərbaycan Məclisindən, Milli Məclisindən belə bir yardımı Türkiyə dövlətinə, Türkiyədəki qardaşlarımıza, depremdən, zəlzələdən əziyyət çəkən qardaşlarımıza yardım üçün gətirdik.